Efirdə ATV Aktualın vaxtıdır. Salamlayıram sizi. Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Studiyada aparıcınız mənəm Tural Əzimov. Günün aktual mövzuları ATV Aktualda ətraflı müzakirə edilir. Yeni növ koronavirus pandemiyası ilə bağlı ölkəmizdə mövcud sanitar epidemioloji vəziyyət təhlil edilərək xüsusi karantin rejimində müəyyən yumşaldılmalar həyata keçirildi. Sağalanların sayının, yoluxanların sayını bəzi günlərdə hətta 2 dəfə üstələməsi bəzi məhdudiyyətlərin aradan qaldırılmasına şərait yaratdı. Amma xəbərdarlıq edildi ki, tövsiyələrə mütləq şəkildə riayət edilməlidir ki, müsbət dinamika davamlı olsun. Çox təəssüf ki, hazırki durum, yəni yoluxanların sayında qəfil artım müəyyən narahatlıqlar yaradır. Nə baş verir? Xüsusi karantin rejimi qaydaları hansı hallarda yenidən sərtləşdirilə bilər? Necə davranmalıyıq? Bugün ATV Aktualda bu məsələləri müzakirə edəcəyik. Millət vəkili Cavanşir Feyziyev studiyamızın qonağıdır. Cavanşir müəllim, xoş gəlmisiniz. Sağ olun. Cavanşir müəllim, hansı ölkələr ki çevik reaksiya verdi bu pandemiyaya, həmin ölkələrdə vəziyyət digər ölkələrə baxanda yaxşıdır və ölkəmizdə bu cür ölkələrdən biridir. Yəni, vaxtında bizdə görülən qabaqlayıcı tədbirlər bizdə pandemiyanı nəzarətdə saxlamağa imkan yaradıb. Yoluxanların sayının, sağlamların sayından az olması karantin rejimi qaydalarında müəyyən yumuşaldılmalar üçün bizə imkan verdi. Amma çox təəssüf ki, son günlərdə müşahidə edirik ki, yoluxanların sayında kəskin artım var. Necə düşünürsünüz? Bu görülən bütün bu tədbirlərə hansı hallarda kölgə düşə bilər? Bəli, doğrudan da çox təəssüf ki, mayın 4-dən sonra bəzi məhdudiyyətlərin aradan qaldırılması ola bilər ki, vətəndaşlar arasında bir arxayınlaşma yaratdı və məhdudiyyətlər aradan qaldırılana qədər sağlanların sayının yorğanlardan qat-qat artıq olması doğrudan da çox müsbət ümid verirdi, amma təəssüf ki, son günlərdə biz yeni yoluxanların sayının sürətlə artdığını müşahidə edirik. Sadəcə bir gün ərzində 70 nəfərdən çox insanın yoluxması artıq həyəcan siqnalı olmalıdır və mənə gəlir ki, yenidən həmin məhdudiyyətlərə geri qayıtmaqdansa vətəndaşların qoyulan tələblərə, verilən tövsiyələrə əməl etməsi daha yaxşı olardı. Əslində, nə hökumət, nə operativ qərargah insanların məhdudiyyətlər çərçivəsində yaşamasını istəmir. Hamı istəyir ki, mümkün qədər tez bir zamanda bu məhdudiyyətlər aradan götürülsün. Amma digər tərəfdən, gəlin fikir verək ki, bu məhdudiyyətlər kim üçündür? Əslində, bu məhdudiyyətlər elə vətəndaşın sağlamlığını qorumaq üçündür. Hətta küçələrə çıxmaq və yaxud hansısa ticarət mərkəzlərinə getmək icazə verilmişsə də, insanlar yenə də tibbi vasitələrdən istifadə etməli, özünü mümkün yoluxmalardan qorumalıdır. Bu isə çox sadədir. Yəni, bunu etməmək bir növ insanın özünün məsuliyyətsizliyidir. Lakin bir anlığa düşünəndə ki, bu məsuliyyətsizlik insan həyatının yox olması ilə nəticələnə bilər. Bu, doğrudan da çox dəhşətli bir faciədir. Bəli, Cavanşir müəllim, bu Bakıdan əlavə istisnalar oldu. Lənkəran, Gəncə, Sumqayıt, Abşeron rayonu, ümumiyyətlə bu məhdudiyyətlər saxlanıldı. Bəzən biz sosial şəbəkələrdə belə bir paylaşımlar görürük ki, narahatlıq var ki, nə üçün Gəncədə, məsələn, bayaq da Lənkəranda bu məhdudiyyətlər saxlanıldı. Amma o günləri bir rəqəm açıqlandı ki, 52 yoluxan, bir gün ərzində 52 yoluxma faktı qeydə alınmışdı. 32-si təkcə Gəncədə idi. Bu Gəncədə bu sürəti artıran səbəblər nə ola bilər? Əlbəttə, bu çox sadədir. Adətən o yaşayış məntəqələrində ki, iqtisadi fəallıq daha yüksəkdir, əhalinin hərəkətliliyi daha yüksəkdir, orada müvafiq olaraq yoluxma ehtimalı da daha çox olur. Baxın, dünya miqyasında baxmış olsanız, harada bu xəstəlik daha çox yayılıb, ən çox inkişaf etmiş ölkələrdə. Niyə? Çünki həmin ölkələrdə iqtisadi fəallıq bütün digər ölkələr nisbətən daha yüksəkdir. Eləcə də bir ölkə daxilində, bir ölkə çərçivəsində biz nəzər salsaq, ilk növbədə Bakı, iqtisadi cəhətdən ən fəal yaşayış məntəqəsi kimi Bakı, ikinci növbədə əlbəttə Gəncə, ölkənin ikinci ən böyük şəhəri kimi və digər tərəfdən nəzərə alsaq ki, İranla həmsərhəd bölgələrdə yoluxma halları daha çoxdur və yenidən yoluxmanın davam etməsi ehtimalı daha çoxdur. Ona görə Lənkəran da həmin siyahdadır və ola bilər ki, bir neçə gündən sonra bəlkə digər şəhərlər də həmin siyahıya əlavə olunsun və yenidən məhdudiyyətlər geri qayıtsın. Gelişat onu göstərir ki, sərtləşdirilə bilər. Bəli, əgər bir gündə yoluxanların sayı, sağlanların sayından 3 dəfə artıq çoxdursa, əlbəttə bu artıq təhlükəli bir tendensiyadır. Biz müşahidə edirik ki, bu cür artımla davam etmiş olsaq daha bir neçə gün
yeniden pandemiyanın başladığı ilk dövrə qayıtmış olacaq. Aha. Ona görə də məhz bu problemlə üzləşməmək üçün insanlar həddindən artıq diqqətli olmalıdır və bu ilk növbədə onların özünün sağlamlığı üçün, həyatını qoruması üçün, öz ailə üzvlərinin həyatını qoruması üçün lazımdır. Bunlar çox sadə həqiqətlərdir. Sadəcə bəzi insanlar məhdudiyyətlərə əməl etməməkdə məsuliyyətsizlik edirlər. Bəli. Və bununla kifayətlənməyərək üstəlik sosial şəbəkələrdə də insanları çağırırlar, müxtəlif şayələr gəzdirirlər. İndi şayələrə qulaq asmaq vaxtı deyil. İndi bu pandemiya başladığı dövrün lap başlanğıcından da elan olunmuşdur ki, bütün rəsmi məlumatlar operativ qərargah tərəfindən verilir. Ona görə bütün vətəndaşlar operativ qərargah tərəfindən verilən məlumatları hər gün diqqətlə izləməlidir. Bəli. Hər gün ölkədə baş verən yoluxma və sağalma hallarını müqayisə etməlidir və bundan nəticə çıxartmalıdır. Bəli. Cavanşir müəllim, ümumiyyətlə ölkəmizdə bütün bu pandemiyaya qarşı mübarizə tədbirləriyə yanaşı Azərbaycan həmçinin dünya üzrə bu pandemiya ilə mübarizəyə dəstəyini verdi və Qoşulmama Hərəkatının sədri kimi Prezident İlham Əliyevin təşəbbüsü ilə Qoşulmama Hərəkatının təmas qrupu formatında video konferans keçirildi və orada COVID-19-a qarşı birlikdəyik mövzusunu qoyulmuşdu əsas mövzu olaraq və Azərbaycanın pandemiya ilə mübarizə dünyaya ümumiyyətlə verdiyi töhfələr yüksək qiymətləndirildi. Necə düşünürsünüz? Əsasən Azərbaycanın hansı dəstəyi bu pandemiyada ön plana çıxdı və nümunə olaraq götürüldü? Şübhəsiz, heç bir mübaliğəsiz deyə bilərik ki, Azərbaycan bu pandemiyanın başlandığı dövrdən pandemiyaya qarşı mübarizədə ən böyük fəallıq göstərən ölkələrdən biridir. Birincisi, onu xatırlamalıyıq ki, ilk növbədə beynəlxalq miqyasda dövlətlər arası, dövlətlərin rəhbərləri arasında canlı bağlantı vasitəsilə COVID-19 virusunun yayılmasına qarşı mübarizəni müzakirəyə çıxaran da məhz Azərbaycan Prezidenti İlham Əliyev oldu. Bir neçə həftə öncə Türk Dilli Ölkələrin Əməkdaşlıq Şurasının sədri qismində Prezident İlham Əliyev Türk Dilli Ölkələrin rəhbərlərinin belə bir görüşünü təşkil etmişdi. Və həmin görüşdə aydın oldu ki, mətbuatda hətta xəbər verilməsə də Türk Dilli Ölkələr öz aralarında pandemiya başladığı dövrdə sıx əməkdaşlıq edirlər və bir-birinə yardımlar göstərmişdilər, müəyyən lazımi vəsaitləri bir-birinə göndərmişdilər, hətta maddi yardım göstərilmişdi iqtisadiyyatdan zəif inkişaf etmiş ölkələrə. İkinci belə bir daha böyük, daha qlobal bir təşəbbüs İlham Əliyev tərəfindən məhz Qoşulmama Hərəkatının təmas qrupunun toplantısı idi bu günlərdə keçirilən. Bildiyimiz kimi keçən ilin oktyabrında Qoşulmama Hərəkatına sədrlik Azərbaycana keçmişdi və Prezident İlham Əliyev Qoşulmama Hərəkatının sədri qismində bu dəfə Qoşulmama Hərəkatına daxil olan ölkələrdə pandemiyanın vəziyyətini müzakirə etmək üçün bu toplantını çağırdı. Bəli. Və cənab prezidentin təşəbbüsü bütün beynəlxalq təşkilatların rəhbərləri tərəfindən təqdir olundu həmin toplantıda. Əslində məsələ nədən ibarətdir? Dünyanın inkişaf etmiş ölkələrində pandemiyanın vəziyyəti o qədər ağırdır ki, onlar hal-hazırda öz ölkələrindəki problemlərlə məşğuldur. Bəli. Və Qoşulmama Hərəkatının sədri kimi cənab prezident belə hesab etdi ki, inkişaf etməkdə olan ölkələrdə də əslində vəziyyət ağır ola bilər. Lakin bu barədə qarşılıqlı məsləhətləşmə, yardımlaşma və s. kimi problemləri müzakirə etmək üçün bir imkan lazımdır. Bu imkan məhz onlayn rejimdə mümkündür bugün. Ona görə də Prezident İlham Əliyevin təşəbbüsü ilə çağırılan bu konfransda inkişaf etməkdə olan ölkələrə, yəni Qoşulmama Hərəkatının üzvü olan ölkələrə yardım məsələsi də dilə gətirildi və Azərbaycan elan etdi ki, ikinci dəfə artıq Ümumdünya Səhiyyə Təşkilatına 5 milyon dollar iyanə ayırır və bu iyanənin məhz Afrika, Cənub-Şərqi Asiya və Latin Amerikası ölkələrinə, yəni ən zəif inkişaf etmiş ölkələrin vətəndaşlarına kömək üçün nəzərdə tutulur. Bu baxımdan əlbəttə Azərbaycan Prezidenti qlobal məsələlərdə, dünyanın narahat edən qlobal problemlərin həllində öz fəal mövqeyini bir daha göstərdi və Azərbaycanın mövqeyi həmin toplantıda iştirak edən bütün ölkə rəhbərləri tərəfindən yüksək qiymətləndirildi. Ümumdünya Səhiyyə Təşkilatı təqdir edir Azərbaycanın bu pandemiya ilə mübarizədə gördüyü həm daxildə, həm də qeyd etdiyimiz kimi dünya üzrə, yəni bütün ölkələrə birlik miqyasında verdiyi töhfələrə. Əsasən hansı tədbirlər ön plana çıxır burada? Hər gün gecikmək onlarla, yüzlərlə, bəlkə minlərlə insanın həyatı bahasına başa gəlir. Bəli. Biz bunu inkişaf etmiş bəzi ölkələrin timsalında da görə bilərik. Böyük Britaniyada, məsələn, Avropada ən gec
tədbir görülən ölkələrdən biri oldu. Bəli. Və nəticə göz qabağındadır. Bugün Avropada ən çox insan tələfatına məruz qalan ölkə Böyük Britaniyadır. Ölənlərin sayı artıq 30 mini keçib. Bəli. Çox qəribə bir məqam var, Cavanşir müəllim, üzr istəyirəm. Bu qonşu ölkələr, məsələn, çox uzağa getməyək. İranda vəziyyət göz qabağındadır. Türkiyədə, qardaş Türkiyədə göz qabağındadır vəziyyət. Rusiyada göz qabağındadır. Eyni zamanda Amerika Birləşmiş Ştatları biz deyək və digər Avropa ölkələrindəki vəziyyət demək olar ki, pandemiya nəzarətdən çıxıb bəzi ölkələrdə. Xüsusən Amerika Birləşmiş Ştatlarında. Bütün bunların fonunda əhalidə bu koronavirusun varlığına inamsızlığı yaradan səbəblər nə ola bilər? Yəni, bizi arxayın salan səbəblərdən biri də bu koronavirusun olmasına inamsızlıq məsələsi var. Mən elə hesab etmirəm ki, əhalidə bir inamsızlıq olsun belə bir virusun mövcudluğuna. Çünki bu virus təkcə sizin, mənim dediyim bir hal, fakt deyil. Bunun üzərində dünyanın yüzlərlə elmi tədqiqat üniversiteleri çalışır. Belə düzəliş eləyim. Yəni, inamsızlıq deyəndə, yəni bu dərəcədə təhlükəli olmasına inamsızlıq deyil. Təhlükəli olmasına inamsızlıq ola bilər. Mənə elə gəlir ki, bu ilk növbədə insanların öz həyatına, öz ailə üzvlərinə, özlərinə qarşı olan bir yanəliyin nəticəsidir. Və bu təkcə virusa qarşı mübarizə deyil. Ümumiyyətlə, biz həyat boyu həmişə müşahidə edirik ki, insanların çoxu özlərinə qarşı çox məsuliyyətsiz davranırlar. Bəli. Bəzən hətta ictimai həyatda çox məsuliyyətli olan insanlar özlərinə qarşı, öz sağlamlıqlarına qarşı məsələlərdə daha az məsuliyyətli olurlar. Bəli. Bu işdə yaxşı davranış qaydası deyil. Başa düşmək lazımdır ki, həyat hər şeydən dəyərlidir. Bizim üçün ən dəyərli bir varlıq həyatdır. Əgər bu gözə görünməz virus sizin həyatınızı əlinizdən ala bilərsə, bəs buna qarşı lazım olan ən sadə tədbirləri görmək bu qədər çətindir. Mənə gəlir ki, insanlar bir daha düşünməlidirlər, bir daha hər gün yoluxanların sayına diqqət yetirməlidirlər və bu yoluxmaların sayı artırsa, deməli ki, təhlükə yenə də yaxınlaşır. Yəni, hər birimizdən asılıdır ki, karantin rejimi sərtləşdirilə də bilər, getdikcə yumuşadılə də bilər. Şübhəsiz, mənə elə gəlir ki, operativ qərargah da bu rəqəmləri diqqətlə izləyir və lazım gələn anda, əgər bu tendensiya davam edərsə, yolxanların sayının artması davam edərsə, hökumət yenidən məhdudlaşdırıcı tədbirlərin artırılmasını ön plana çəkəcək. Və əlbəttə, bu arzu olunan yol deyil, amma bu bizdən, vətəndaşlardan, hər birimizdən asıldı. Hər birimizin daha məsuliyyətli davranması ilk növbədə həmin adamın özü üçün, həmin adamın ailə üzvləri üçün çox önəmlidir. Və nəticədə biz küçəyə çıxdıqda, lazımsız yerə, gərəksiz yerə başqa adamlarla kontakt olduqda, əhalinin çox toplaşdığı yerlərə gəldikdə, həm özümüzün yoluxmaq ehtimalımız artır, həm də əgər biz yoluxmuşuqsa və xəbərimiz yoxsa, digər adamlar da yoluxdurmuş oluruq. Ona görə belə hesab edirəm ki, hər bir vətəndaş verilən tövsiyələrə diqqətlə qulaq asmalı və məsuliyyətlə onu yerinə yetirməlidir. Amma Cavanşir müəllim, yəqin siz də müşahidə eləmişsiniz. Şəhərdə nəsə elə bil ki, pandemiya başa çatmış təəssüratı yaranır şəhərdə hal-hazırda. Bilirsiniz, bu məhdudiyyətlərin yumşaldılması elan olunan kimi insanların bir qismi belə fikirləşdi ki, artıq təhlükə geridə qalıb. Bəli. Və cəmi bir neçə gün ərzində insanlar kütləvi şəkildə küçələrə çıxmağa başladılar. Məsələn, dünən mən Milli Məclisin iclasından evə gedənə qədər cəmi 10 dəqiqə ərzində ən azı 4-5 yerdə təcili yardım maşınlarının sürətlə getdiklərini gördüm. Bəli. Yəni, gözlənilmədən birdən-birə bu qədər əhalinin küçələrə çıxması, bir-biri ilə təmasa girməsi yenidən yoluxma hallarını sürətlə artırdı. Və dünən açıqlanan rəqəm də bunu göstərdi. Bəli, mümkün qədər bu kimi halları önləmək üçün insanlar daha az hərəkət etməlidir. Bəli. Təşəkkür edirik, Cavanşir müəllim, dəyərli tövsiyələriniz üçün. Biz güman edirəm ki, bugünkü bizim müzakirəmiz əhaliyə bir daha xatırlatma kimi olacaq ki, tədbirlər yumuşaldılsa da bu bizi arxayın salmamalıdır. Çünki bir var burada könüllülük prinsipi əsasında, yəni karantin qaydaları kifayət qədər yumuşaqdır və siz bu yaxın təmasdan çəkinməklə, bu özünü təcrid aparmaqla siz bu virusdan qoruna bilərsiniz. Bir də var məcburiyyətdən. Karantin qaydaları sərtləşdirilsə, bu şəkildə baş verməzsə, o zaman məcburi şəkildə. Bəli, məcburi şəkildə, onsuz da evdə qalacaqlar. Amma unutmaq lazım deyil ki, sonraki peşmançılıq fayda verməz. Ona görə bu başdan insanları məsuliyyətli olmağa çağırıram. Minnətdarıq, Cavanşir müəllim. Çox sağ olun.
Efir vaxtımız burada yekunlaşır. ATV Aktual'dan bugünlük de bu kadar. Hatırladım ki, bugünkü qonağımız Millet Vəkili Cavanşir Feyziyev idi. Karantin rejiminde tətbiq edilen qaydalarda müəyyən yumuşaldılmalar olsa da ehtiyatlı davranmalıyıq. Görünən odur ki, belə davam edersə qaydalar yeniden sertleştirilecek. Bu zaruriyetin yaranmaması için verilen tövsiyelere əməl edək, yaxın temasdan çekinek, kapalı mekanlarda tibbi maskalardan hökmən istifadə edək, ki yeni qaydaları isə hər zaman əməl etməkdən fayda var. Zaruriyet olmadan evden çıkmayın. Unutmayaq ki, koronavirus dünyanı dəyişib. Çalışaq ki, virustan dünyasını dəyişənlər olmasın. Evde olun, salamat kalın. We'll be right back.